Quba rayonunun Paşovo kəndində Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının baş çavuşu, Vətən müharibəsinin şəhidi Əsgər Əhmədovun doğum günü qeyd edilib. 1990-cı ilin 9 noyabrında Azərbaycan Respublikasının dövlət bayrağı günündə Quba rayonunun Bərqov kəndində dünyaya göz açan Əsgər Əhmədov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan Vətən müharibəsi zamanı Murovdağın və Cəbrayilin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Elə şəhidlik zirvəsinə də Cəbrayil döyüşləri zamanı ucalıb. Bu əsgərlikdən sonra Əhmədov əsgər əsgərliyi bitirəndən sonra dedi, mən hərbiyə gedirəm. Hərbiyə getdi, 8-9-cu ildə işləyirdi. 27-si sentyabrda vətən müharibəsi başladı. O da daxil oldu vətən müharibəsinə. Ayın 7-si, 6-sı şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bazılarımıza can sağlığı. Mənə heç demədi ki, anam, mən müharibədəyəm. Bir sarağa gəldi ki, mən onun evindeydim. Ayın 6-sı. Orada mənə xəbər gəldi ki, biz uşağımız yaralıdır, gəlin evə. Deyin ki, mənim uşağım şəhid olmuşdu. Gəlin gördü, elin qabağında onun bayrağı var. Uşağım şəhid olur. Allah rəhmət eləsin, gəlin şəhidləri, yerləri cənnət olsun. Qazilərə Allah can sağlığı versin. Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının baş çavuşu Şəhid Əsgər Əhmədovun xatirəsini yad edənlər onun adına ucaldılmış xatirə kompleksinin önündə əvvəlcə torpaqlarımız uğrunda canından keçən şəhidlərin xatirəsini bir dəqiqəlik sükutla yad etdilər. Dövlət himni səsləndirildikdən sonra Şəhid Əsgər Əhmədovun valideynləri və yaxınlarına söz verildi. Çıxışlarda vurğulandı ki, onlar 44 günlük vətən müharibəsində dastan yazan şəhidlərimizlə qürur duyur və şəhidlərimizin əziz xatirəsi tək onlar yaxınlarının yox, bütün Azərbaycan xalqının qəlbində əbədi yaşayacaq. Mən atamla fəxr edirəm. Onu mən heç vaxt unutmayacağım. O mənim qəhrəmanımdır. Ən böyük qəhrəmanım odur. Çünki mən onu hər gün fəxr edəcəyəm. İllər keçsə də dözdü bu xalqım. Bilirdi ki, bu əsrət bir gün bitəcək, Qarabağ düşməndən azad edildi. Azərbaycan zəfər günü mübarək, Zəngilan bizimdir, Laçın bizimdir, Kərbəcər, Füzuli, Ağdam bizimdir, Xankəndi, Xocalı, Şuşa bizimdir, düşmən birdir, xüsusunda gələcək, Azərbaycan zəfər günü mübarək. Daha sonra tədbir məktəblərinin ifasında ədəbi bədii kompozisiya ilə davam edib. Tədbirin sonunda Şəhid Əsgər Əhmədovun məzarı ziyarət olunub. Məzarı üzərinə gül dəstələri düzülüb, ruhuna dualar oxunub. Onu da xatırladaq ki, Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının baş çavuşu Şəhid Əsgər Əhmədov Prezident İlham Əliyevin sərəncamı ilə ölümündən sonra vətən uğrunda Cəbrayilin azad olunmasına görə və Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilib. Xanım Xatun Vilayət Əkbər Akifşıq Kərimli Yenilik Gündəli bilgi paylaşımı üçün.